أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ألف لام را Bunlar kitabın və açıq aydın Qur'anın ayələridir. Kafirlər mütləq müsəlman olmalarını arzulayacaqlar. Qoy onlar bir müddət yeyib içsinlər, əylənsinlər və xam xəyallar onların başlarını qapsın. Tezliklə biləcəklər. Məhv etdiyimiz hər bir diyarın məlum bir yazısı var idi. Həlak olacaqları vaxt əvvəlcədən müəyyən edilmişdi. Heç bir ümmət öz əcəlini nə qabaqlaya bilər, nə də yubada bilər. Kafirlər dedilər, Ey özünə zikr nazil edilən kəs, doğrudan da sən dəlisən. Əgər doğru danışanlardansansa, nəyə görə dediyinə şahidlik edə bilən mələkləri bizə gətirmirsən? Biz mələkləri ancaq haqqı bərqərar etmək üçün endiririk. O zaman kafirlərə möhlət verilməz. Şübhəsiz ki, zikri biz nazil etdik. Əlbəttə, biz də onu qoruyacağıq. Biz səndən öncə də əvvəlki millətlərə elçilər göndərmişdik. Onlara elə bir elçi gəlməzdi ki, ona istihza etməsinlər. Beləcə, biz küfrü günahkarların qəlbinə yeridirik. Onlar hələ də Qur'ana inanmırlar. Halbuki əvvəlkilərin başına gələnlər onlara bəllidir. Əgər onlara göydən bir qapı açsaydıq və onlar dayanmadan oraya qalxsaydılar, yenə də inanmayıb, gözlərimiz dumanlanmış, daha doğrusu biz sehirlənmişik deyərdilər. Biz səmada bürclər yaratdıq və onu baxanlar üçün bəzədik. Onları qovulmuş hər bir şeytandan qoruduq. Ancaq şeytanlardan kim göy əhlinin danışıqlarına xəlvətcə qulaq assa, onu yandırıb yaxan alov təqib edər. Biz yeri döşədik, orada möhkəm dağlar yerləşdirdik və orada hər şeydən lazım olduğu qədər yetişdirdik. Orada həm sizin üçün, həm də sizin ruzi vermədikləriniz üçün dolanışıq vasitələri yaratdıq. Elə bir şey yoxdur ki, onun xəzinələri bizdə olmasın. Biz onu ancaq müəyyən ölçüdə endiririk. Biz küləkləri dölləndirici bulutlarda su əmələ gətirən, bitkiləri tozlandıran bir vasitə kimi göndərdik. Göydən yağmur yağdırıb onu sizə içirtdik. Belə olmasaydı, siz onu yığıb saxlaya bilməzdiniz. Şübhəsiz ki, biz həm dirildir, həm də öldürürük və hər şeyə varis olan da bizik. Həqiqətən sizdən əvvəl gəlib gedənləri də bilirik, sonra kimlərin gələcəyini də bilirik. Həqiqətən Rəbbin onları bir yerə toplayacaq. Çünki o müdrikdir, biləndir. Biz insanı başqa şəkilə düşmüş qara palçıqdan, toxunduqda saxsı kimi səs çıxaran quru gildən yaratdıq. Cinləri isə daha öncə qızmar alovdan yaratmışdıq. Bir zaman Rəbbim mələklərə dedi, Mən başqa şəkilə düşmüş qara palçıqdan, Toxunduqda saxsı kimi səs çıxaran quru gildən insan yaradacağam. Mən ona biçim verib, öz ruhumdan üfürdüyüm zaman siz ona səcdə edin. Mələklərin hamısı ona səcdə etdilər. Yalnız iblisdən başqa. O, səcdə edənlər arasında olmaqdan imtina etdi. Allah dedi, Ey iblis! Nə üçün sən səcdə edənlər arasında deyilsən? İblis dedi, Sənin başqa şəkilə düşmüş qara palçıqdan,
toxunduqda saxsı kimi səs çıxaran quru gildən yaratdığın insana səcdə etmək mənə yaraşmaz. Allah dedi, oradan çıx, artıq sən qovuldun. Haqqı hesab gününə qədər sənə lənət olacaqdır. İblis dedi, ey Rəbbim, onların dirildiləcəkləri günə qədər mənə möhlət ver. Allah dedi, sən möhlət verilənlərdənsən. Ancaq məlum vaxtın gününə qədər. İblis dedi, ey Rəbbim, sən məni yoldan çıxartdığına görə, mən də yer üzündə onlara pis işləri gözəl göstərib, onların hamısını azdıracağam. Yalnız sənin seçilmiş, ixlaslı qullarından başqa. Allah dedi, bu mənə tərəf gətirib çıxaran düz yoldur. Şübhəsiz ki, qulların üzərində sənin heç bir hökmün yoxdur. Yalnız sənə uyan azğınlardan başqa. Həqiqətən, cəhənnəm onların hamısına vəd olunmuş yerdir. Onun 7 qapısı vardır. Hər qapı üçün onlardan müəyyən bir dəstə təyin olunmuşdur. Sözsüz ki, müttəqilər cənnət bağlarında və çeşmələr başında olacaqlar. Onlara deyiləcək, oraya sağ salamat və xatircəmliklə daxil olun. Biz onların köksündəki kin-küdurəti çıxarıb kənar etdik. Onlar taxtlar üzərində qarşı-qarşıya əyləşən qardaşlar olacaqlar. Onlara orada heç bir yorğunluq toxunmayacaq və onlar oradan çıxarılmayacaqlar. Qullarıma xəbər ver ki, mən bağışlayanam, rəhimliyəm. Əzabım isə ağrılı-acılı əzabdır. Onlara İbrahimin qonaqları barəsində də xəbər ver. O zaman onlar İbrahimin yanına daxil olub, salam dedilər. İbrahim, biz sizdən ehtiyat edirik, dedi. Mələklər, qorxma, həqiqətən biz səni bilikli bir oğulla müjdəliyirik, dedilər. İbrahim dedi, qocalıq məni haqladığı bir vaxtda mənə müjdə verirsiniz, məni nə ilə müjdəliyirsiniz? Onlar dedilər, biz sənə həqiqətlə müjdə veririk, sən ümidini üzənlərdən olma. İbrahim dedi, doğru yoldan azanlardan başqa, Rəbbinin mərhəmətindən kim ümidini üzər? İbrahim dedi, ey elçilər, vəzifəniz nədir? Onlar dedilər, biz günahkar adamları məhv etməyə göndərilmişik. Yalnız Lutun ailəsindən başqa. Biz onların hamısını xilas edəcəyik. Lutun arvadından başqa. Biz onun geridə qalanlardan olmasına qərar verdik. Elçilər Lut əhlinin yanına gəldikdə o dedi, siz yad adamlarsınız. Onlar dedilər, xeyr, biz sənin yanına onların şübhə etdiyi əzab ilə gəlmişik. Biz sənin yanına doğru xəbərlə gəlmişik. Həqiqətən də biz doğru danışanlarıq. Gecənin bir vaxtı ailəni yola çıxart və özün də onların arxasınca get. Sizdən heç kəs çevrilib arxaya baxmasın. Sizə əmr olunan yerə yollanın. Biz ona vəhy etdik ki, sübh çağı onların kökü kəsiləcək. Şəhər əhalisi bir-birini muşduluqlayaraq onun yanına gəldilər. Lut dedi, bunlar mənim qonaqlarımdır, məni biabır etməyin. Allahdan qorxun və məni hörmətdən salmayın. Onlar dedilər, məyər biz sənə bura gələn adamları qonaq saxlamağı qadağan etməmişik? O dedi, bunlar mənim qızlarımdır. Əgər istəyirsinizsə onlarla evlənin. Ey Muhammed, sənin canına and olsun ki, onlar sərxoşluqları içində veyl-veyl gəzirdilər. Günəş doğanda qorxunç səs onları yaxaladı.
Oranın altını üstünə çevirdik və onların üzərinə odda bişmiş gil daşlar yağdırdıq. Şübhəsiz ki, bunda başa düşənlər üçün dəlillər vardır. Həqiqətən onlar Məkkədən Şama gedən yolun üstündə yaşayırdılar. Şübhəsiz ki, bunda möminlər üçün dəlillər vardır. Əykə əhli də zalim idi, onlardan da intiqam aldıq. Hər iki kənd aydın görünən yol üzərində yerləşirdi. Hicr əhli də elçiləri yalançı saydı. Biz onlara ayələrimizi göndərdik, lakin onlar bu ayələrdən üz döndərdilər. Onlar təhlükəsizlikdə qalmaq üçün dağlarda evlər yonurdular. Onları sübh çağı qorxunç səs yaxaladı. Qazandıqları dünya malı isə onlara heç bir fayda vermədi. Biz göyləri, yeri və onların arasında olanları yalnız haqq olaraq yaratdıq. O saat mütləq gələcəkdir. Odur ki, sən onları gözəl tərzdə bağışla. Həqiqətən Rəbbin yaradandır, biləndir. Biz sənə təkrarlanan 7 ayəni və əzəmətli Qur'anı verdik. Onların bəzi təbəqələrinə verdiyimiz fani dünya malına gözünü dikmə. Onlara görə kədərlənmə, möminlərlə yumşaq davran. De, şübhəsiz ki, mən açıq-aşkar bir xəbərdar edənəm. Biz Qur'anı bölənlərə də beləcə əzab endirmişdik. Onlar Qur'anı hissələrə böldülər. Bir qisminə inanıb, digər qismini inkar etdilər. Rəbbinə and olsun ki, biz onların hamısından soruşacağıq törətdikləri əməllər barəsində. Sənə buyurulanı açıq-aşkar bəyan et və müşriklərdən üç çevir. Sözsüz ki, istihza edənlərə qarşı biz sənə yetərik. O kəslər ki, Allaha başqa məbudu şərik qoşurlar, onlar tezliklə biləcəklər. Biz onların dediklərindən sənin qəlbinin daraldığını bilirik. Sən həm səna ilə Rəbbini təriflə və səcdə edənlərdən ol. Sənə ölüm gələnədək Rəbbinə ibadət et.